Hovuz rayonunda yaşayış binasının zirzəmisindən partlamamış mermi tapılıb. Mermi rayonu Xəqani küçəsi bina 8 ünvanında 5 mərtəbəli binanın zirzəmisində aşkar edilib. Tapılan yanmış vəziyyətdə 82 mm'lik mina atan mermisidir. Ərazi Azərbaycan ərazilərinin minalardan təmizlənməsi agentliyinin əməkdaşları cəlb edilib. Binada yaşayanlar ərazidən təxliyə edilib. Hazırda mütəxəssislər tərəfindən ərazidə əməliyyat tədbirləri davam etdirilir. Əlavə mermi və ya partlayıcıların olub-olmaması araşdırılır. Axtarış işlərinə xüsusi itlər də cəlb edilib.